Bugün saat 15:30 radələrində Biləsuvar rayonunun Xırmandalı kənd ərazisində 1999-cu il təvəllüdlü Sevil Əlilinin kəsilmiş-deşilmiş xəsarətlərlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan verilən məlumata görə cinayət əməlini törətməkdə şübhəli bilinən Sevil Əlilinin həyat yoldaşı 1997-ci il təvəllüdlü Anar Məmiyev polisə gələrək könüllü təslim olub. Həmin şəxs saxlanılıb, araşdırmalar aparılır. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Binəqədi rayonunda bir nəfərin liftdə köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Bu haqda Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, məlumat qəbul ediləndən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin Bakı Regional Mərkəzinin xilas etmə qrupu çağırış üzrə cəlb olunub. Həyata keçirilən tədbirlər nəticəsində vətəndaşın meyidi liftdən çıxarılaraq aidiyyat üzrə təhvil verilib.